Kara gözlü badam, o dedi yok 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 yok. Mənə gəlsin qadam, abalam yok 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 yok. Kara gözlü badam, o dedi yok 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 yok. Mənə gəlsin qadam, o dedi niye yok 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 yok. Mətişin saf elə, dedim gülə gülə səndən yar olmaz mənə. Mətişin saf elə, yar olmaz mənə. Düz otur, düz dolan ay Mətiş, yaşında keçibdi 70-in, ağzında yox bir dənə dişin. Sənlə aparıcı olmaz mənə. Yaşında keçibdi 70-in, düz dolan, düz otur ay Mətiş, ağzında yox bir dənə dişin. Sənlə inan aparıcı olmaz mənə. Hələ mənə belə sataşan olmamışdı. Yaşın deyir 70-i keçib, ola bilər, 70-i də keçə bilərik. Ağzında deyir bir dənə dişi yoxdur, and içərəm ki, anadan gəlmə dişlərimdir. Yəni, neçə il əvvəl doğulmuşam, heç bir dənə dişimdə qoyma deyil. Bunun danışığına bax. İşin olmasa da, hər gün işim var. Hər vaxtınız xeyir olsun, axşamınız xeyir olsun. Mənə nə qədər xoş oldu İslamla duet. Elə belə başlamadıq duetə. Bunun da bir səbəbi var. Hər birinizi xoş gördük. Xəzər axşamdasınız və beləliklə bu axşam nələr baş verəcək? Yəni gün ərzində artıq bilirsiniz anonslardan da ki, qonaqlarımız kimdir, kim olacaq, kim gələcək, kim gedəcək. Canlı-canlı, cap-canlı. Və ilk qonağımızı bura dəvət edəcəm və Uğur İnstrumental Ansamblı bizim bədii rəhbərimiz Bəhmən qardaşı. Bəhmən Namiqoğlu, Batman. Uşaqlar, xoş gəlmişsiniz. Ooo, laf bir sən hansı film yadıma düşdü? Cəbiş müəllimdir. Ooo, skripka orada deyir Cəbiş. Özünüzü təqdim edin, bir dənə mikrofon gətirin. Başda deyil, mikrofonumuz burada. Bu ilə yoxdur. O biri mikrofondan, yox. Havalı olsun, ne bizim səs rejissorumuza. Sən də o bəzi müğənnilər kimi... Mikrofonları ayrı-ayrı deyək. Sən də bəzi müğənnilər kimi mikrofonlarını balışlarının altında gizlədib yatırlar. Yeganə səs rejissoru bizdədir ki, oxumaq mikrofonu ayrı, danışmaq ayrı, oynamaq ayrı. Cürbəcə mikrofonları. Hə, bir tanış olaq sizlə. Mən xəyal skripka ifasısı. Ay, nə gözəl, bir dənə onu çox sevirəm. Deyir ki, bir dənə deyir skripkada, bir dənə... Nə? Sadəcə gecişdiyimə görə biraz buna mikrofon qoşula bilmədim. Eybi yoxdur. Bundan elə ifa eləsəm olar. Olar, olar, buyur, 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 aha. Bunu qoş, Təbriz. Aha. Bax, bax, bax hələ. Aha. Alqışlayaq da bizim qardaşımızı. Ay, nə gözəl. Çox sağ ol. Çox sağ ol. Çox sağ ol, ay qardaş, çox sağ ol. O vaxtı, o vaxtı, ay mən. Hansı vaxtı? Yomri. Hansı vaxtı? O vaxtı, belə çıxmasın, Titanikdə belə battı. Titanikdir, belə battı. Əlan. Sən də deyən görə kvartalın axırıdır. Nə batmaq, nə ölmək. Yavaş ol. Qonaqlarımız gəlir hələ. Hələ həngamə qabaqdadır. Çox gözəl bir insan. Yaxşı söhbəti var. Sual ver, otur kənarda. Ay, sağ ol. Hər şeydən də xəbərdardır. Üzünü görməsən, səsini eşitsən, bilirsən ki, bu qonaq kimdir. Bəli. Hələ kənardan səsi gəl ki, başıma dönüm, nətərsən, neyin üçün nə varsın? Nətərsən, bilirsiniz ki, Respublikanın əməkdar artisti Yusif Mustafayev. Gəlsin. Ay, nə gözəl insan gəlib, qonağımız. Ay, Yusif müəllim, xoş gəlmişsiniz, necəsiniz? Çox sağ olun, var olasınız, Allah razı olsun, Allah
Sanız sağlam, reytinginiz həmişə yüksək olsun. Elə də olmalı. Çünki Xəzər TV-yə halal olsun. Başda rəhbər olmana, Allahımıza can sağlığı versin. Amin. Amin inşallah. Var olun, bizə dəyər verirsiniz. Biz sənətkarları həmişə yadda saxlayırsınız. Can. Deyirəm ki, Salam Qədirzadənin çox gözəl bir kitabı var idi. Vaxtıyla mən oxuyurdum, çox sevirdim. Bir qızın həyatından bəhs edirdi və adı da belə idi. Hər gün ömürdən gedir. Bugünkü, bax, ömrümüzün, günümüzün, bax, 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 bu saniyəsi burdan getdi. Xəzərdən, Xəzər axşamından. Nə pis hikayə, Yusif müəllim. Hər şey gözəl, maşallah. Hər şey əladır. Ay, sağ ol. Oxusaz, lab əla olacaq. Gözlərim üstə. Can. Deyir, bir dəfə dəvəni toya çağırlar, başlayır ağlamağa. Niyə? Deyir, ay, xaric, nə ağlayırsın? Aha. Deyir ki, mən nəyə çağırlar? Su daşımaya çağırlar, ya iş görməyə çağırlar. Dəvəni. Dəvəni. Dəvəsi ölmüş. İndi bizim də, Aysa, bizim də işimiz budur ki, oxumağa. Estağfurullah. Estağfurullah. Ürəyimizdəndir. Ürəyimizdəndir. Dəvələri indi corata çağıranda ağlayır. Corata qalır. Allah bayləsin. Buyurun. Oxuyaq, oxuyaq. Yavaş yeri, yavaş yavaş yeri. Qoy baxım mən sənə yavaş yeri. Yavaş yeri, yavaş yavaş yeri. Qoy baxım mən sənə yavaş yeri. Alalı başına ey gözəl pəri. Mənim Allah kimi əl olsun. Neçə illərin mahnısı? Harca bir 1994-95-ci illərin mahnısıdır. Sən yadına gəlməsin. Hə, bunu yeni aranjmanda, maşallah, gənclərimizə özümüz deyirik ki, götürün hansı mahnısı deyirik ki, oxuyun. Çox aferin sizə. Və var olsun, mənim bir qardaşım oldu, Tamerlan Mustafayı. Özü Asaf Zeynalını bitirib, çox gözəl səsi var, gözəl oxuyur. Dedi, əmi, istəyirəm yavaş yerini mən təzdən aranjıma elətdirəm. Çox gözəldir. Dedim, bala, əla elətdirib, necə lazımdır.
bütün neyi var o maliyyə cəddi özü çəkib dedi amansa bir şərtlə. Aha. Bu mahnı sən birinci oxu. Qoy hamı görsün ki. Gözəl idi. Gözəl mahnı. Amma onu da deyim ki bunun əziyyətini çəkən mahnı Elnur Cəbiyev var bizim aranjmançı. Allah canını sağ eləsin. O çox burada zəhmət çəkib. Qismət olsun mənim növbət bir mahnım var. O mahnında Elnur oxuyub, ona elə icazə veriyorlar, sağ ol deyim. Doğrudan təşəkkür etmək lazımdır. Bir musiqinin bir əsəri ərsəyə gəlməsi üçün görün neçə nəfər var. Bunun aranjmanı mütləq şəkildə deyilməlidir. Elnurun atasın Cəbrail müəllim, Masallının Mahmuda var gəndə. Cəbrail müəllim gözəl bir insan. Onu da salamlayıram ki, Elnur kimi dəyərli bir övlad verib Yusufə, bir qardaş oğlu kimi. Siz özünüz də Cəllabaddansınız. Cəllabaddansınız. Bütün Cənub bölgəsini buradan salamlayırıq. Çox sevdiyim bir bölgədə. Azərbaycanın bütün bölgələrini salamlayırıq. Xoş gəlmişsiniz. Mətəhət xanım, harada eləyir? Ürəyiniz harada istəyir. Əla. Bizim evimizdə harada oturum sözü yoxdur. Qonağın ürəyi harada istəyir. Elə yerdə o yer seç ki, deməsinə biraz məndə oturur. Yox, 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 yox. Qətiyyən heç kim deyə bilməz. Buyurun, buyurun, Yusuf müəllim. Bir daha xoş gəlmişsiniz. Yusuf müəllimin səsi elə bir səslərdəndir ki, yəni Yusuf müəllim 20 ildə oxumasa, tutalım da, deyir ki, oxumaq istəmirəm. Olur da, insan da, görsək, əhval ruhiyyəsi yoxdur. Amma harada işitsək, o dəqiqə, bayaq gözəl dedin, o dəqiqə bilinir ki, bu Yusuf müəllimin səsidir. Bir də Yusuf müəllimin o təbiliyini çox bəyənirəm. Gör, necə qəşən saçları ağa bax, hər bir şey yerli yerində, maşallah. Bir də ki, gəlin bir şey deyim sizə. Düzün, indi kişilər də yaşlarını gizlədirlər, indi soruşmayacam. Amma... Mən həmişə deyirəm, hər evdə deyirəm. Sentyabr ayının 15-də 67 yaşım tam oldu. Üzü 70-ə gedirik. Keçdim 68-ə. Aha, üzü 70-ə gedirik. Bayaq iki mahnı var idi. Düz otur, düz dolan ay kişi, yaşında yaxınlaşır 70-i. İndi keçək. Növbəti ifaçımız var bizim. Ay Yusuf müəllim, darıxmırsınız? Yox. Salamatçılıq, hər şey yaxşıdır, qaynasın. Darxanı göndərirlər uzaqlara. Darxanı nə edirlər? Deyən biri su içir. Göndərirlər. Su verir sizə. Su içirsiniz. Yox, yox, yox. Aha, qoy mən su içim, nəsə boğazım qıcıqlandı. Aha. Və növbəti ifaçımızı bura dəvət eləmək istəyirəm. Sevilən ifaçıdır. Çox gözəl mahnıları var. Bilirəm ki, el şənliklərində də dəvət edirsiniz. Çox sevilir, toylarda, toy şənliklərində onun özü də olmasa. Bir də görsünüz ki, məsəl üçün, deyirlər ki, filan mahnını biz görürük ki, kim gəlir? Kimdir o? Afşin Azəri! Gəlsin qonağımız! Gəlmişsiniz, bir əlinizi sıxaq. Necəsiniz? Gəlin bura, gəlin bura, Afşin. Xoş gəlmişsiniz. Sağ olun, mən də salam deyirəm siz əzizlərə. Hər kim ki, bizi izləyir. Çox gözəl xatirələrim var Xəzər TV-dən. Neçə müddət sonra mənə zəng gəldi və mən sevə-sevə qəbul elədim və gəldim Xəzər TV-yə birinci. Ki, indi də müdiriyyətləri olurlar, Murad abi. Bəli, çox sevimli bir insan və çox sevirəm, çox hörmətim var bu gözəl insana. Bizi gördü, sevinmədiniz bəs. Niyə sizə də çatıram da bir-birincə? Tez çatda, tez elə. Maşallah iki yandan... Tez elə də vaxt gedir, çatdı, tez elə. Ay, Afşin. Mətanət xanımının da bir üç il bundan əvvəl... Bəli, bəli, bir verilişdə idi. Amma mən Afşin bəylə ilk dəfədir. Gəlirəm, bəli. Amma niyə ki, mən belə hiss edirəm, sizi tanıyıram. Mən sizi tanıyıram. Deyir, oğlumu axtarırdım, dostumu tapdım məsələsi. Mən də Afşin bəyi tanıyıram. Biz sizin musiqiləri, mahnıları sevirik. Elə mahnılar var ki, doğrudan da heç elə evdə bir də görsən ki, Afşin qardaşın ifası gələndə mən elə qabiyyə, yüya da belə oynaya, oynaya. Çox gözəl belə zövq verir mənə. O başqa məsələ. Qanuna işləyir. Onu da başlayaq, oxuyaq, söhbətimizi davam etdirərik. Thank you.
Təzə mahnıdır. Yox, təzə mahnı deyir bu. Amma mənə təzə kimi gəldi. Bir ildən çoxdur bəli biraz. Əyləşim. Çox qəşəng mahnıdır. Deməli, bu belə mahnılar çox yaşayır. Bəli, elə təzə kimi də qəbul etdik. Aha. Deyirəm ki, müxtəlif belə bahalı daşlar var. Daşları yaxşı tanıyırsınız? Yox. Niyə? Həvəsim yoxdur. O deyir, mənim talismanım hansısa daşlar. Tikinti daşlarından. Tikinti daşlarından başınız çıxır. Məsələn, tikinti daşlarından. Məsələn, ev tikmək üçün hansı daşdan istifadə edirsiniz? Aha. Onu mən istəmirəm və rus sözləri işlədən. Aha. Kəsilmişdi o belə. Kəsiciləri. 40 sandı, 20 sandı olur, qalmıb onunla. Bəs yaxşı Yusuf müəllim, ev yıxmaq üçün hansı daşdan istifadə eləmək lazım? Allah uzaq eləsin. Allah uzaq eləsin. Ev yıxanır, həmişə ev yıxılır. Ay sağ ol. Düzdür, əla. Bu xanımın qəşəng adı var. Hə. Əslində ilk dəfə bu ada harda dinən rast gəldin? Aha. Yapraq dökümü serialı var idi. Türkiyədə bəli. Dizi, belə deyək də. Hə. Serialında orada qızın adı Sədəf idi. Sədəf. Hə. Leyla ilə Neclanın qonşusu idi Sədəf. Qonşu idi. Qonşu idi. O vaxt dedim, nə qəribə addı Sədəf. Əslində Sədəfdən mənim sırğalarım var, üzüyüm var. Çox gözəl belə parıltısı var. Hı-hı. Qolbağımız da çox gözəldir. Qolbağım qəşəngdir. O Sədəfdən deyil o. Mənə redaktorum deyir ki, qolbağın çox qəşəngdir. O Sədəf deyil. Burada başqa bir neçə qaşıl var belə. Yəqin ki, bir qalan sirindəki Eyşənin o qolçağına oxşayır. Sən kitabları oxumasan, daşların sirrini bilirsən. Mən hamısını, mən mətanət əmi, ay göy göz İslam. Maşallah, baxıram sənə, daş qaşların da yerində. Ay göy göz İslam. Mətanət, bu saat səni daşa döndərəcəm. Bəli, əziz tamaşaçılar, hal-hazırda növbəti xanım ifaçımız gəlir. Bəh, adı da Sədəfdir. Sədəf bu dağı var. Bəli. Gəlsin. Sədəf xanım gəlib bizim... Verlişə. Sədəf xanım gəlib bizim verlişə. Ay, dilin, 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 dillabər. Sədəf, xoş gəlmişsən əzizim. Xoş gördüm. Hər vaxtınız xeyir olsun. Biz izləyən hər kəs salamlayıram. Bax, açıqdır. Harada səni bu cür qarşılamın? Xəzər axşamında. Sədəf, gözəl adın var. Bunu yəqin ki, valideynlər verib sənə. Bəli, Allah rəhmət eləsin. Nənəmin adıdır. Nənəvin adı olub, qədim adıdır. Nə gözəl adı. İndi gəl belə eləyək də. Adının mənasını bilirsən. Dəniz altında bahalı mirvari qabı. Ooo!
Ali. Göf, bir bahalı. Yok biz bacarmayacak bu kızla. Koy oxusun görək. Hələ. Otur burada. Otur, otur, otur. Adana rahat olma Aymət hanım. Oxu, oxu sən ay Sədər. Qonaqlarımızı birdən dəvət etdi üçünü də. Bəli. Dedi məsələni elə bir dəfəmlik həll eləyək. Bəli, birdən dəvət eləsəydi 6-da başlayırdınız. Xoş gəlib, səfa gətirmisiniz. Niyə hamınız belə bir belə divanda sığışdınız? Orada da əyləşmirik. Sizə saxladı da yerdə. Yox, yox, biz əyləşmirik. Qətiyyən. Sədəf xanım, gəl Sədəf xanım. Mənə ümumiyyətlə xas olan bir şey deyil oturmaq. Mətanət evə də gedəndə oturmur, ev işləri. Bura da gəlib, buradakı işləri. Oturmuram, mən elə piyada gedirəm, Sumqayıta gəlirəm. Rahat oturur. Hə, indi başlayırıq əsas məsələ. Aha, orada nəsə, kim idi o elə? Saz idi, düz eləyirsən. Sazımızın səsi həmişə saz olmalıdır. Şey deyir, həmişə yeganə deyir, alətdir, keç və xəstələmir. Həmişə sazdır. Həmişə sazdır. Telli borçları burada nöpürəm. Maşallah, uğur alsam. Salamlayıram hər birinizi. Keçdi indi əsas məsələyə. Ümumiyyətlə, son zamanlar
Mən fikir verirəm. Yəni bütün kanallarda verilişlərə gedirsiniz. Bəli. Bəli. Əslində belə də normaldır. Bütün həmkarlarımı da burdan salamlayıram. Amma mən kənardan bir tamaşaçı kimi baxanda əksəriyyətin simasında, üzündə ruh düşkünlüyü görürəm. Səbəb nədir? Məncə elə bilirəm ki, verilişə, əksər verilişdə siz belə ürəklə getmirsiniz. Sadəcə kiminsə xətrinə gedirsiniz, əyləşirsiniz orada. Belə bir şey var Yusif müəllim. Var və mən sizin üçün demirəm, amma mən ümumilikdə deyirəm. Ümumilikdə. Bəzən olur ki, şu verilişi istəmirəm, mən sadəcə İslamın xətrinə getdim. Bax, belə bir şey var. O nədən irəli gəlir? Məcburuqmu biz hansısa bir verilişə və yaxud da nəyisə ruh düşkünlüyü olaraq etmək? Məncə yox. Mənim belə dünya görüşümlə birinci o ruh düşkünlüyü deyilsə o evdən başlayır. Evdən? Evdən insan gərək pozitiv enerjinə çıxa, gülə-gülə çıxa. Şükür Allaha, məsələn, mənim bu yaşımda hələ evimdən bir qan-qara çıxmamışam. Əstəğfurullah. Həmişə gülə-gülə çıxmışam. Əstəğfurullah. Bağlarına, nəvələrinə, deyə-deyə çıxmışam. Ondan belə qaldı ki, heç birində fərq mən qoymamışam. Kimə görəsə demirəm. Mən bu veriş belədim, mən ora getmirəm, o veriş. Çünki hamısına millətimiz baxır. Bilirsiniz nə dedim, Yusif müəllim. Mən bunun neçə dəfə qulağımın deyir şahidi olmuşam da. İslam bu belədir. Gəlirlər hansısa verilişə, deyirlər, səndən yoxdur İslam. Sən bir nömrəsən. Gedirlər o biri verilişə. Səndən yox imiş ki, sən bir nömrəsən. Mən bax, bunun tərəfdarı deyiləm. Hamı özünə görə aparıcıdır. Hamının özünə görə tərzi var. Hamının özünün, belə deyək də, verilişi aparmaq. Biri var ki... Ona görə, bax, bizim səsli iştorumuz var. Ramzi, salamlayıram buranı. Həmişə deyir ki, İslam, mən bu səsli iştorları arasında iki nömrəyəm. Dürəm, niyə? Niyə? Deyir, hamısı birdir, qoy məndə iki olum. İki olum. Ay, sağ, Ramzi, sən mən geri gələndə təvazukarlıqda. Bax, mən bununla razılaşmıram. Ona görə də gəlin, heç kim də orada kənardan özünə, sinəsinə döyməsin ki, mən bir nömrə elə aparıcıyam. Xeyr, aparıcıyı xayrəmiz özümüzə görə. Bax, o nömrəni sevmirəm. Hər yeməyin öz dadı var, öz ləzzəti var, öz duzu var. Ona görə heç kimə nömrə gəlməyin. Bəli, Afşin bəy, xoş gəlmişsiniz. Nömrənizi də verməyin. Afşin, xoş gəlmişsiniz. Çox sağ olun, var olun. Afşin bəy, sizi çox sevirik. Əslində, Afşinin də belə şeylərdə, məsəl üçün, təcrübəsi olub. Nə bilim, verilişlərə gedəndə kim üzünə xoş baxır, kimi naxoş baxır. Bizdə belə bir şey yoxdur. Biz gələn qonağı başımızın üstündə deyirik, yerimiz var. Gözümüzün üstündə də yox, Afşin. Afşin bəy artıq qonaq deyil. Afşin bəy öz yeridir, öz yurdudur. Mətanat xanım hər nə istəyir deyə, sizi bizdə belə deyərlər də, üzünə tutur sizi deyir. Niyə? Yox, yox, yox. Qızım, söz sənə deyirəm. Mən burdan hər şeyi mal alıram, o nəsə arayıqdan salmaq. Deyir, qızım, sənə deyirəm, gəlim, sən işit. İslam, əslində, İslamla biz, yəni, o qədər yaxınıq, o qədər böyük, belə ailəvi bir dostluq ki, ailənin içini tanıdığımız üçün ərk eləyirəm. Yaşda da böyük olduğum üçün nümunə onu göstərirəm. Bakıda artıq neçə ildir buradasınız? Yəni, Azərbaycanda neçə ildir buradasınız? Mən 2019-da yerləşdim Bakıya. Sonra koronavirus gəldiyinə görə, biraz işlərimi gördüm onda. Studio açılışı zadə elədim, amma sonra virus korona gəldiyinə görə getdim Təbrizə. İstəyirdim, getdim ki, qaydamda tez qaydam, amma biraz problemlər yaşandı, alınmadı, amma indi onlar bir ilə yaxındı indi buradayım. Burada qalırsınız. Bəli, da elə Bakıda yaşayıram. Bakıda yaşayırsınız artıq. Bəli, bəli. Yəni, təməlli bura köçdünüz, yoxsa necə? Ailəli, bəli. Ailəli bura köçdünüz, ay maşallah olsun. Onda belə deyək də, Azərbaycanın şov biznesini qoyduq hələ bir kənara, artıq toy biznesinə də bir addım atmışsınız. Bəli, atmışam, amma yenə atmışam. Bir ay olardı, 20 gün bəy. Bir ayda artıq məclis. Yusuf müəllim biraz az toy gəlsə, bizə də çatar bir küçü toy. O, o. Elə bir dənə sən... Maşallah deyim, ha? Maşallah deyim. Yusuf müəllim və yaxşı deyim, bir dənə sən deyim. Mən ne diyorum, Mətanət xanım? Deyir, bir adam üstünə Allah nəzəri olsa, söylə o bəxtəvər, nədən qoxusun? Doğrudan delədi ya. Mənim bu yaşım var, hələ şükür Allah, var olsun xalqımız, millətimiz. Mənim bu ax saçımdan əksinə maşallah hər işim yerində gedir. Qurban olaram ax saçlar, o nə deməkdir Yusif müəllim? O nə deməkdir? Yusif müəllimin öz sevənləri var, Afşin bəy öz sevənləri. Ax saç dedik, bəyəm ki, Afşinin saçları qaradı da ağardır saçları, ağarıb, ağarıb. Bizim böyüyümüzdir. Qadalar yorum, mən səni çox sevim, Afşin əmcəyəm. Deyir ki, deyirlər ki, hər sözü zarafatla deyir elə yeridirlər də, bax zarafatla gördünüz. Bir aydır buradasın şov aləmində. Aha, artıq qalmaqa. Yazıq Yusif müəllimdən.
Niye axı? Niye yüzüm mənim? Onu mənə ərki çatır. Bir əri balaş bir ərki çatır. Afağın verilişinə, şourun verilişinə bir keçid idi. Keçid. Afağın gözü bu verilişdə olsun inşallah. Aha. Material var. Material var. Keçirin Sədəf qızımıza. Əslində nənəsinin adını daşıyır, amma çox gözəl bir addır. Və bilirdin ki, belə bir ada var. Sədəf adasını da bilirsən, var. Eşitmişəm, bəli. Amma dəqiq bilmirəm. Mərmərə dənizindədir. Mərmərə dənizindədir. Hə, Türkiyədə. Sədəf, ümumiyyətlə bilirsən də, dedin nədən hazırlanır? Dəniz altında bahalı mirvari qabıdır. Aha, bahalı mirvari. Bax, bahalı mirvari. Xahiş edirəm, o Mətanət xanım. Daşları gətirir. Can, can Mətanət. Deyirəm ki, Sədəf xanım dedi ki, dəniz altında bahalı mirvari. Allah rəhmət eləsin xalq artistimiz, mənim ustadım Ramiz Əzizbəyli gözəl bir şeiri var idi. Ona yazmışdı mirvariyə, dəniz altındakı mirvariyə. İncidir də, inci. İncidir. Damla deyir qəfil düşdü dəryaya. Söylədi mən burada nə kiçiyəm aya. Aya. Çox çəkmədi ki damla bir inci oldu. İnci dilbər gözlərin sevinci oldu. Bəbə. Sözə bax. Çox sağ olun. Bu belə şey olmuyor baba. Sədəf gəl yaxın. Allah rəhmət eləsin Ramiz müəllimə. Gözəl yazıb. Aha. Sədəf xanım, gəlin ortaya indi birazdan. Ay Sədəf. Ay can. Bura gəl. Gəldi. Sən qulağıma indi bir dənə söz deyəcəm. Şoka düşəcəksən. Aha. Bura gəl. Pıçı pıçı yıxı be bizim evimizi. Pıçı pıçı. Xəbərim var idi. Ondansa gəlin reklamlara baxaq. Gördün, xəbəri yox imiş. Xəbəri yox imiş. Sədəf, o gözəl səsinlə bir dənə deyən ki, Xəzər axşamında reklamdır ay balayam. Xəzər axşamında reklamlar. Boy. Mən oxudum bu danışdı. Xanəndə oldu, aparcı bu. Başlayanda elə bildim ki, aha, o olmasın bu olsun operettasından. Mən elə bildim onu. Əvvəli o olmasın, axırı bu olsundur. Əla, uğur instrumental ansamblı. Rəhbəri də Bəhmən. Əslində bizim Yusif müəllimin bir sözü var. Yusif müəllim, uğur ansamblı elə Bəhməndən nəsə... Nəsə bilir Bəhmənlə, nə danışacaqdınız, ay Yusuf bəy? Onu deyim ki, İslam, mən bu yaxında bir tədbir, bu yaxında tez-tez oluru bir yerdə məclislərdə. Qonağa getmişdim, gördüm Uğur ansamblı, hamız salamlayıram, hamız var olun və onların rəhbəri Bəhmən, Allah saxlasın. Tərbiyələr yerində, toyda gördüm də, qanacaqlar hamız yerində. İnanırsan ki, ansamblda bir dənə... Nota düşə bilmirlər. İnan... Ay bu bir dənə onlarda sarğıda birliyi var. O qədər maşallah o istəyəcə sigrin çağırlar. Adam bəs elə ona görə yanımızdadır da. Mən olmayanda darıxırıq. Həmən sağ ol. Var olun bağlar. Allah sizi saxlasın. Yo elə bildim elə gedir. Tərbiyələri yerində. Hər şey yerində. Bir dənə otaq. Ay nə oldu belə asandı. Hə, ki Sədəf qızımız görək ümumiyyətlə adının daşıdığı o daşı, Sədəfi tanıyır ya yox? Hansıdır Sədəf? Ay Sədəf. Əlbəttə ki budur. Budur, budur. Mən dedim axı dəniz içində bahalı mirvari. Aha. Sən mənə de görüm Sədəf, Sədəfi ümumiyyətlə nədən hazırlayırlar, nədən düzəldirlər, nədən belə deyir? Bəlkə ki almazdı onu başlayırlar cilalamağa, işləməyə. Onu almaz ərəskəldən soruşarıq. Ona qarışmayaq. Brilliantdır, onu brilliant adaşıqdan soruşarıq. Məsələn, bu hansı daş ola bilər səncə? Hə? Valla, mən elə təkcə adımın mənasını bildiyimə görə ancaq öz daşımdan maraqlanmışam. Sədəf daşını tanıyır bu. Bu əslində aqat deyirlər də, əqiq daşı. Əqiq daşı. Mənim daşımdır o, əqiq daşı. Bu nədir? Bu nə daşıdır? Bu nə daşıdır? Ay Allah, bu bilsiz nəyə oxşuyur? Bu zəncəfil oxşuyur. Əslində sarı olsaydı, mən elə bilərdim ki, zəncəfildir. Filmlərdə falan, Alacaqaranlıqda falan göstərilər, damarı oxşuyur. Deyir ki, bu mərcandır. Əlican yox ha? Mərcan. Əlican kimdir? Doğru, günəş qırmızı. Bəs bu nədir? İnanmıram ki, bunu tanımayasın. Bunu nə var ki, tanımağa? Brilliant daşıdır. Xeyir. Bu nədir? Aha, bu Firuzə. Firuzə, Firuzə yarım. Bax, bu nədir? Bu Firuzətsə, bu da Cavanşirin daşıdır. Amma sizə deyim ki, bu Cavanşirin daşı yaman ağırdır ya. Hara çıxır, hamı ilişir ona. Ay, öldürdün məni. Bax, bu nədir? Nədir o? Bu amitist daşıdır. Amitist daşıdır.
Bundan deyir müğayir redaktor könül. Elə bil ki evdən gətirmisən. Sənin daşlarındır bu. Biri var böyrək daşı, biri var amitist daşı. Bəli. Koyduq bunu da kənara. Sən gözün falan uzaqlaşdırmaq. Əslində hər bir daşın özünün mənası var. Mən də ki, sən özün hansısa bir talismanın var mı? Belə belə baxmışam, yoxlamışam, büjdər falan yoxlamışam. Mənim daşım əqiq daşıdır. Qoy cibivə. Dəqiq olsun ha. Dəqiq olsun, əqiqdir, dəqiqdir. Onda belə deyək də sənə təbrik etmək istəmirəm. Çünki sən tanımadın daşı. Sən tanımadın daşı. Bəli. Bunu tanıyıram. Ha, balıq qulağıdır. Məsələ, balıq qulağının içindən deyirlər, hazırlayırlar sədəfi. Bəli. Yəni, qeyd etdim ki, bunu götürürlər. Hətta eşitmişəm ki, güya bunu dənizdən çıxaranda, nə bilim, səslər falan gəlir. Hətta qulağa tutursa. İnanma. Hər qulağa gələn səs səs deyil, heç nə inanma. Sözdən söhbətdən uzaq ol. İslam, götür bunu. Götür bunu. Getdik. Heç nə, veriliş qutardı da, bəs. Amma daşlar düşdü. Gəlin aparın uşaqlar, gəlin aparın. Belə. Və əyləşdim bizim qızımız. Bunu da verirəm sənə. Bir öz daşımı tanıdım. Bir öz daşımı tanıdırsan, yaxşı eləyirsəm. Onu da qoru. Yusif müəllim. Bəli. Yusif müəllimdən gözəl oxuyacaqsınız bizim üçün indi. Mən Allah sizi salamat eləsin. Yaxşı gözəl mənə sual verdi. Nə oxuyacam? Demək, insan həmişə o keçmişə xoş deyir də, o xatirələ qayıdar. Uşaqlıq, körpəlik. Nə bilim, mən Cəlilabadın Hacı İsmail kəndində bir sürücə ailəsində bir 10 övlad olmuşuq. Ay maşallah. Rəhmətli ata-anam, yəni bizi şükür Allaha yaxşı da böyüdüblər. Hamımız ali savadlıyıq, universitet bitirmişik hamımız. Amma bu müğənni sənətdə ki, Allah ona bizi vergi verib. Bəli. Bu yaxında bir mahnı tapdım. Deyir, anamız bişirərdi əvvəli yaşı. Çox ailələr bunu bilirlər. Əvvəli yaşı. Çox tatlıdır. İlk zamansız. Hələ siz yaşlaşanınızı biləcəksiniz. Onu mən yaşlılar, mən deyirəm, mən yaşlara bilərlər. Deyir, anamız bişirərdi əvvəli yaşı, dörd yanına düzəydi lavaşı, ləzzət ilə yeyərdi umaz aşı. Yaman darıxmış ama kəndim sənsiz. Sarı yağlı xəngəl xaşıl yeyərdik. Yeyib doyub ilahi şür deyərdik. Qarlı qışda qara qaloş yeyərdik. İndi siz qaloş bəcə görməyibsiniz. Niyə görməmişik? Ay, görmüşük. Amma bunu bilənlər bilir. Bu mikrofonla, bu oxumaq üçün, bu danışmaq üçün deyə. Ona görə oradan mənə şeyriyyatçı. Oxumağı mənə aranjman oldu bu. Bəli, bəli, oxuyacaq. Çünki bu ansamla birazdan oxuyaram. Var, var, var. Canlı oxuyaram. Sədəfə xanım deyir. Mən sənin başıma dönüm, ay, Yusuf müəllim. Bizim səsli sorumuz çox qeyri-adi adam deyir. Deyir, danışanda o. Oxuyanda bu. Evə gedəndə də verir ki, bunu da evə. Evə də mikrofonla bizi də olasa. Ona görə icazə özünə bir daha mən o, məni bu mahnı ərsiyə gətirən o dostlarıma. Kəndimiz mahnısıdır. Kəndimiz mahnısı, a kəndim. Axırda demişəm, yaman darıxmışam, elə darıxmışam, ay atam sənsiz, ay anam sənsiz. İnşallah 2-3-3-ə gedəm kəndimizə, Asmalimizə. Orada gedəcəm, atamın, anamın o dəfin olur yerdə, onların da orada klip çəkdirəcəm inşallah. Və mən bunu bir zəfər oxuyanda çövrəlirdim. Amma öz malım deyil bu. Mən bunu harada tapmışam. Bilmirəm, harada tapmışam. Amma çox mələzət verir. Yusuf müəllim, bu mahnından nəyindən xoşum gəlir? Mahnının özü 2 dəqiqədir, təqdimatı 5 dəqiqə. Gəlsin. Allah eləməsin. Onu kəsərlər, ay xaric. Ay, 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 bugün əlinə yaxını yedirlər Yusuf müəllimin. Sensiz
sensiz, ay elim sensiz, ay obam sensiz, Daşkendim sensiz. Bərəkət də, o ruzi də elə o ata ilə, ana ilə gedir, ha. Allah var. Valla, haqqına. Mən də kövrəldim. Hə, mən də kövrəldim. Çox sağ olun, Yusif müəllim. Deyirəm ki... Var olun, siz sağ olun. Siz sağ olun. Xalqımız var olsun. Canımsız. Millətimiz var olsun, dövlətimiz var olsun, qalib Azərbaycanımız var olsun. Bəli, bəli. Ordumuz var olsun. Yavaş-yavaş, inşallah o çətin günlər arxada qalsın. Əlbəttə ki, əlbəttə. Allah qazilərimizə şəfa versin. Amin, Allah şəhidlərimizin ruhunu şad eləsin. Yusuf müəllim, çox sağ olun. Siz var olun. Həqiqətən. Sonra da deyirsiniz ki, bax, Afşin. İndi. Bax, görürsünüz repertuar. Toyda da repertuar çox önəmlidir. Bu repertuarı hansı toyda səsləndirsə Yusuf müəllim, toydan toy tutacaq. Şəxsən mən deyim ki, mən inşallah ifa eləyəcəm toylarda. Çox xahiş edirəm halallığından sonra. Yox, o mənim sənət yoldaşıyıq. Ondan o yənə biz Sədəf xanımla bir yerdə toylarda çox işləmişik. Sədəf xanımın o yaşı az olmağına baxmayaraq, həm sənəti gözəldir, həm insanlığı gözəldir, çox çalışqandır. Aurası gözəldir. O qədər mənə o mahnıları verib. Ay, maşallah. İnan, onun verdiyi mahnılarda mən bu dəqiqə bəhrələnirəm. Bax, eşidirsən Afşin, bax, bax. Bu camiyədə, toy camiyəsində deyək də, kimlə daha yaxınsız bizim müğənnilərdən götürək də, bax, kimlə daha yaxınsız, dostluq edirsiniz, sizə də, bax, bu cür də, bax, görsünüz toydan toy, bax, belə bir yerdə, aha, bax, sizdə necədir vəziyyət? Şükür olsun, gözəl-gözəl dostlarım var burada. Aha. Amma ola bilsin ki, çoxları, ya bəziləri toya gedən olmasın, amma onlar ki, toya gedənlərində və buradan da, Ucaq dolu salam göndərirəm. Bahar Lətif qızı, Bahar bacımdır. Baharın qadasını alım. Və... Yaxşı qızdır, Bahar. Yəni,
sırf toya gedənlərdən istəyirəm. Yox, söhbət ondan getmir. Bax, yəni nə demək istəyirəm? Yəni bu dəqiqə bizdə Azərbaycanda biznesin yoxdursa, toy biznesi var da. İndi bax görürsüz ki, elə aylar olur, elə müddətlər olur ki, toy olmur. Uşaqlar qalır belə. Deyir ki, yəni ancaq toydan dolanıram da. Haqqına danışırlar da. Yəni biz verilişdən maaş alırıqsa, onlar da toydan o pulu götürürlər. Bəli. Söhbət bundan gedir. Amma mən də bir şey deyim ki, toyu idarə etmək hər oğlun işi deyil. Çox bax canlı, çox canlı, çox çətindir. Canlı musiqi neçə saatlarla, 6-7 saatla ifa edirlər. Hələ rayon yerlərimizdə məsələn 5-də 6-da baş gecə bir də görsə 2-nin yarısı, 3-ün yarısı da hələ də toy. Bəli, bəli, 1-də də başlayır toy. Biz o qədər Yusif müəllimlə elə toylar idarə edirik. Yusif müəllim elə saçını elə toylarda ağartdı. Tək elə belə olsun. Bax nəyi demək istəyirəm ki, bax necədir qazancın? Bax onu demək istəyirəm. Azərbaycana gəldin. Və mənə maraqlıdır ki, gedirsən verilişlər, Allah canını sağ eləsin, mahnılar yazdırırsan. Yəni bu bax niyə dedim ki, kəndimiz mahnısı toyda möhrünü vuracaq. Hamı da istəyəcək o mahnını. Mən bu sözü cavablanmam bəlkə bir-iki dəqiqə çəkər. Mən gözləyərik verilişimizin sonuna hələ var. Yox, sağ ol. Sən iki saat oturum, səni dinləyim, ay yaxşı. Mən rəhmətli atam. Allah rəhmət eləsin. Sağ olun. Və rəhmətli əmim. Təbriz və İran Azərbaycanında lap çox oranı musiqisini saxlayan, payidar saxlayan insanlar onlar olublar. Aha, aha, nə maraqlı. Ondan sonra mən 6 yaşımdan əlbəttə danışdıqlarıma sənəd və video, film və hərinə yanı mövcuddur da, yanı var. Skripka da gözəl ifa edirsiniz, birazdan onu da elə biləcəyik, oxuyacaq. Mən 6 və 7 yaşımdan başlamışam toya orada. Aha. Bəli. Nə oxuyurdunuz toyda 6 yaşında? Azərbaycan xalq mahnılarımız nədir ki, bəli. Yəni 6 yaşından pul qazanırsınız. Bəli. Pul qazanmaq da adını qoymaq olar və... Valla elə adı odur, başqa adı yoxdur onun. Pul qazanmaq, 6 ay. Amma toy mən özüm çox sevdiyim bir sənətdir da. Bəlkə bir 6 yaşımdan ola bilsin 20-21 yaşıma qədər 14-15 il orada toya getmişəm. Və ondan sonra başlamışam fars mahnılar oxumağa. Ta gəlib 10 ildə onları oxumuşam, ta gəlib çatıb Azərbaycan mahnılarını oxuyam. Qardaş, mən 6 yaşında uşaq bağçasına gedirdim, sən toya gedirdin. Gör nə qədər fərq var. Afərin. Sağ ol. Bəli, mənim atam akardiyon ifaçısı idi. Allah rəhmət eləsin. Əmim Hüseyn Azəri, bəlkə Yusuf müəllim yaşlarına görə mütləq onları tanınmış olarlar. Qaval ustad idi ki, çox bəli, gözəl və əlbəttə mənə də onlardan qalıb da. Onda siz akardiyonda da ifa edə bilərsiniz. Bəli, akardiyon. Elə birinci alət ki, başlamışam akardiyonla. Deməli belə, birazdan, afşin. Həm qarmonda öz məharətini göstərəcək, həm skripkada. Belə getsə, İslamın yola salacağım, afşinlə veriliş aparacaq. Elə, mənim verilişim də vardı, onu da bir il bundan əvvəl verilişim də vardı Təbrizdə Üzbəyüz adında. Üzbəyüz adında birinci Azərbaycan dilində proqram idi ki, İranda mən bunu başladım. Ay, nə gözəl. Və bunu da o pul barəsindəki dediniz, buna da çatdırım ki, bilmirəm, bəlkə mənim düşüncəm budur, amma heç vaxt toy puluna hesab getmək olmaz üstündə. Amma ondan ayrı mən studio, yəni mənim şəxsi studiyanız, bəli. Aferin. Allah hamın ruhsun versin. Heç kimin qazancında gözümüz yoxdur, heç kimin qazancını soruşmağa ehtiyac yoxdur. Ən acığım gələn şeydir o. Sən danışma, sən təhsilirəm. Afşin, gəlin bura, zəhmət olmasa. Zəhmət olmasa. Afşin müəllim gəlsin, Afşin bəyimiz gəlsin, qonağımız gəlsin. Afşin gəlsin, birinci mənə maraqlıdır. Uşaqlıqdan gözünü açandan ailədə, yəni musiqi ailəsində doğulub, musiqiçi ailəsində, akardiyonda elə qarmonun xalası oğludur da, böyük xalası oğludur. Gəlin, gəlin əyləşin burada. Gəlin, gəlin. Nəsibə xanım yadıma düşdü. Hansı idi? Böyük dayaq filmində. Yadında böyük dayaq filmi. Rəhman, zəhmət olmasa ya da... Mən çox çalmamışam, amma... Eybi yox, eybi yox. Aha, mikrofonu vardı onun artıq. Var, mikrofonu da var. Rəyalın arxasına keçsən. Aha, nə məsəl üçün bizim üçün ifa edə bilərsiniz? Məsələ. Thank you.
gəlməmişəm bu dünyaya fəryad edib ağlayan mən. Gəlməmişəm bu dünyaya fəryad edib ağlayan mən. Gəlmişəm ki aşıqlaşam səllər kimi çağlayan mən. Ocağından köz almışam, sinəsindən söz almışam, qayğısıyla uzalmışam. O taylı bu toylu, bu torpağın oğluyam mən, Azərbaycan oğluyam mən, Azərbaycan oğluyam mən. Həm arazam, həm də kürəm, axıb Xəzərə tökülürəm. Dilim ölsəm mən də ölürəm, ana dilim ölən deyil, Azərbaycanım. Heç kimə təslim olan deyil, uzaq-uzaq ellərdə adım varım, vanım var. Dastanlara sığmayan şöhrətim var, şanım var. Uzaq-uzaq ellərdə adım varım, vanım var. Dastanlara sığmayan şöhrətim var, şanım var. Qəhrəmanlar içində neçə qəhrəmanım var. Qəhrəmanlar içində neçə qəhrəmanım var. Savaş edən babayam, nəbiyəm Koran ya. Azərbaycan oğlu ya, Azərbaycan oğlu ya. Savaş edən babayam, nəbiyəm Koran ya. Mən Təbrizin oğlu ya, mən başının oğlu ya, ya. Gecələrin düşüncəm, məni dövdü qanımdı. Kürərə coşqun qanı, Xəzər şahlamarımdı. Kürərə coşqun qanı, Xəzər şahlamarımdı. Sən dərmanı istəsən, istə, ey dost. Sən dərmanı istəsən, istə, ey dost. Varındır. İstəyirəm mən bu insanı. Siz sağ olun. Və keçirik indi Afşinin növbəti, belə deyək də, məharətinə. Afşin bəyin o qədər istedadlı insandı ki. Maşallah olsun. Yəni, akordeonu ifa elədi, dedi ki, burada bu başqa nota. Ona görə deyir, yenidən ifa eləmək lazımdır. Bəli, bəli. Skripkanım. Bəli. Mən belə başa düşürəm ki, Yusif müəllim, dərslərinizə yeni bir... O bayaqları, xanım skripkada o bir dənə çalğı çaldı. Məni hayl-mahal elədi. Hayl-mahal elədi. Bravo, bravo. Həmin bayaq ki ifa elə, nə olar? Ey Teri, Seri Zülfüm ve Leyliza Yaşan.
Yaşayam sizin versin zerre takibi binşan ya. Ey mürşidi nasut ben yey sayla hudiye. Ey mürşidi nasut ya. Ey mürşidi nasut yey sayla hudi. Kim olmadı hem seyrin Cibril Şebi Esnaf Biz öz vermişimizi gözəl sənətkarımıza həsr edəcəyik. Baxmağa dəyər.